Göygöl rayon ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolu kadrından almış məlumatlara əsasən 10 iyun saat 9:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-qərb küləyi əsir. Yaxın 2 saat ərzində qərb ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz olacağı, lakin bəzi dağlıq və dağətəy ərazilərdə arabir yağıntı düşəcəyi ehtimalı var.